Yanvarın 24-də Heydər Əliyev mərkəzində Bakı və Moskva onları sevir adlı fotosərgi açılıb. Sərgidə Rusiyanın TASS agentliyinin və Azərbaycan foto müxbirləri tərəfindən çəkilmiş 60-dan çox foto nümayiş etdirilir. Azərbaycan İdarə Heyətinin sədri Aslan Aslanov və TASS İnformasiya Agentliyinin baş direktoru Sergey Mikhaylov sərginin açılışında çıxış ediblər. Qeyd olunub ki, sərgini cəsarətlə iki informasiya agentliyinin birgə yaradıcılıq işinin bəhrəsi adlandırmaq olar. Azərbaycan İdarə Heyətinin sədri Aslan Aslanov bildirib ki, TASS-ın və Azərbaycan foto müxbirlərinin böyük yaradıcı potensialını nümayiş etdirən ekspozisiya, səmimiyyəti və qarşılıqlı dəstəyi ilə həmişə fərqlənən agentliklərimizin sıx əlaqələrinin təsdiqidir. Bu sərgi ölkələrimizin qarşılıqlı münasibətlərinin bir növ fotolarda əks olunmuş tarixidir və illər keçdikcə həmin fotoların dəyəri daha da artır. Əminəm ki, qarşıda birgə sərgilərimiz çox olacaq, çünki ölkələrimizin əməkdaşlığı genişlənir və möhkəmlənir. Biz isə öz məlumat və fotolarımızla bu dostluğun salnaməsini yaratmaq üçün əlimizdən gələni edəcəyik, deyə Aslan Aslanov bildirib. TASS İnformasiya Agentliyinin baş direktoru Sergey Mikhaylov sərginin təşkilində göstərilən köməyə görə Azərbaycana təşəkkür edib. Vurğulayıb ki, ölkələrimizin, xalqlarımızın, insanlarımızın qarşılıqlı münasibətlərində sevgi əsasdır. Sevgini Bakıya, bu torpağa qədəm qoyduğun ilk andan duyursan. Əminəm ki, Azərbaycanın sakinləri də, azərbaycanlılar da Moskvada bu hissi keçirirlər. TASS-ın baş direktoru qeyd edib ki, bu sərgidə çox şəkil olmasa da, əslində Rusiyanın, Moskvanın və Azərbaycanın, Bakının bir-birinə sevgisini əks etdirən bu cür şəkilləri yapışdırmaq üçün binalar kifayət etməz. Onların sayı yüz minlərlədir. Çünki biz Azərbaycanda yaşayan hər kəsi sevirik. Sonra iştirakçılar sərgi ilə tanış olublar. Sərgidə nümayiş olunan fotolarda ölkələrimizin liderləri, tanınmış siyasətçilər, ictimai xadimlər, elm adamları, aktyorlar, musiqiçilər və idmançılar əks olunub. Ekspozisiyada Azərbaycan xalqının ümumili lideri, Rusiya-Azərbaycan münasibətlərini tamamilə yeni məzmunla zənginləşdirmiş Heydər Əliyevin, öz səyləri ilə ölkələrimiz arasında əlaqələri strateji tərəfdaşlıq səviyyəsinə yüksəldən və gündən-günə möhkəmləndirən Azərbaycan prezidenti İlham Əliyevin və Rusiya prezidenti Vladimir Putinin fotoları var. Bəstəkarlar Qara Qarayev və Fikrət Əmirov, SSR xalq rəssamı Tahir Salahov, SSR xalq artisti Müslüm Maqamayev, xalq artisti Polad Bülbüloğlu, görkəmli neftçi Fərman Salmanov da bu fotoların qəhrəmanlarıdır. Sevda Cəfərova, Vüsal Tağıyev, Əfqan Poladlı, Azərtac.